O Azərbaycanı həm keçmiş Sovet məkanında, həm də dünyanın digər ölkələrində böyük fəxrlə təmsil edib, mahnıları ilə milyonların sevgisini qazanıb. Söhbət böyük musiqiçi, görkəmli ictimai xadim Rəşid Behbudovdan gedir. Bakının mərkəzi küçələrindən biri də SSR və Azərbaycan xalq artisti, dahi sənətkar Rəşid Behbudovun adını daşıyır. Bu küçə boyu yerləşən bir çox dövlət əhəmiyyətli və tarixi binalar arasında elə Rəşid Behbudovun adını daşıyan Azərbaycan dövlət mahnı teatrını qeyd etməyə yerinə düşər. El bilir ki, tükənməyən sərvətin vardır. 2016-cı ildə dahi sənətkarın 100 illik münasibəti ilə elə mahnı teatrının qarşısında ucaldılan monumental nümunənin müəllifi heykəltaraş Fuad Salayevdir. Abidədə Rəşid Behbudov sanki səhnədə öz əvəz olunmaz ifasını səsləndirərkən təsvir olunur. Geniş vokal bacarığına və səhnə qabiliyyətinə malik Rəşid Behbudov Azərbaycanda opera sənətinin inkişafına da müstəsna töhfələr verib. Belə ki, premyerası 1953-cü ilə baş tutan Sevil piyesində əsas qəhrəmanlardan biri Balaş rolunu məhz dahi sənətkar ifa edib. Gör nə günlərə qaldın, öz cəzan bir çək balaş. Hamın hənizi döndü, axır qaldın tək balaş. Rəşid Behbudov təkcə Azərbaycan, SSR tamaşaçısı tərəfindən tanınıb sevilən sənətkar deyildi. O, həm ifaçı, həm də ictimai xadim kimi bir çox xarici səfərlərdə Azərbaycanı uğurla təmsil edib, onun zəngin mədəniyyətini, incəsənətini böyük fəxr hissi ilə təbliğ edib. Bəhram Əcəbquluzadə, Fəzail Ağamalıyev, Səhər Çağı. Çidir yar girmə bostan içidir. Dodaqların xam şəkər, dodaqların xam şəkər. Dilin badam içidir yar, dilin badam içidir. Dilin badam içidir yar, dilin badam içidir. Qız belin incədir ay incə. Ləblərin qoçadır ay qonça. Qız belin incədir, incə ləbləri qonçadır qonça. Qız belin incədir, incə ləbləri qonçadır qonça.